İçərisində sərnişinlə dolu avtobuslar yola çıxmadan saxlanıldı. Sürücülərin bayramı təbrik edib, təhlükəsizlik təlimatları verildi. Salam əleyküm, hörmətli sürücülər, sizi bayramınızın mübarək olsun. Çox sağ olun. Görüntülər Bakı Beynəlxalq Avtovağzalındandır. Bayram günlərində yollarda təhlükəsizliyin təmin edilməsi, sərnişinlərin mənzil başına rahat və təhlükəsiz çatmaları üçün Baş Dövlət Yol Polisi İdarəsinin və avtovağzal əməkdaşları gücləndirilmiş iş rejiminə keçiblər. Bayram günlərində bölgələrə susan sərnişinlərin çoxluğunu nəzərə alan polis əməkdaşları gücləndirilmiş iş rejiminə keçib, onlar burada dayanaraq bölgələrə sərnişin daşıyan avtobus sürücülərini sərnişinləri təhlükəsiz və rahat mənzil başına çatdırmaları üçün təlimatlandırırlar. Salam olsun, bayramımız mübarək olsun. Deməli, sizdən xahiş edirik ki, sərnişinləri sağ-salamat ünvanlara çatdırasınız. Hava şəraiti ilə əlaqədar, tam sürət avtomaşını qaydalarına, hərəkət qaydalarına, uzan insan və yaşın. Xahişimiz budur ki, sərnişinləri sağ-salamat ünvanlara çatdırasınız. Tamam, bayramımız mübarək olsun. Hara gedirsiniz, Məli? Qazaq qırmızı körpüyə. Biz də ehtiyatlı olmaq lazımdır, hava şəraiti də bizdir. Başlıqlar, başlıqlar. Niyə qədər belə bir təlimatlandıran olmuşdu yəni sizdə polis əməkdaşlarınız? Nə, hərdən olubdur, yəni belə deyilir. Olubdur, hərdən, bəli, olub. Xüsusi diqqətli olmaq lazımdır, sərnişinlərin sağ-salamat mənzil başına çatmasını sizdən tələb edirik və xahiş edirik. Sağ-salamat. Haradır səfərimiz? Cəllabad rayonu. Cəllabad, sağ-salamat inşallah. Elə sərnişinlərin də ən böyük istəyi mənzil başına rahat və təhlükəsiz çatmaqdır. Bizim polis işçilərinin bu sürücülərə belə tapşırıq vermələri çox təqdirə layiqdir. Onlar da özlərində məsuliyyət hiss eləyirlər. İnşallah da sağ-salamat gedib çıxar. Sağ-salamat ünvanımıza çatdırırlar. Sürücülərimizi Allah canlarına sağ eləsin. Qeyd edək ki, gücləndirilmiş iş rejimi mart ayının 27-sinə qədər davam edəcək.